Təbiətdən yaxşı necə zaman keçirmiyorlar? Əlbəttə ki, piknik təşkil edərək. Son zamanlar bu istirahat forması daha çox populyarlaşır. Bakıda keçirilən piknik festivalının da məqsədi sağlam həyat tərzi və ətraf mühitin mühafizəsidir. Aksiya haqqında daha ətraflı növbəti reportajda. Zamanı necə əyləncəli və sağlamlığa faydalı keçirmək olar? Bunun üçün ən yaxşı qərar sözsüz ki, təbiətin qoynunda istirahətdir. Paytaxtın Böyük Şor Gölü adlanan ərazisində sağlam həyat tərzi və ətraf mühitin mühafizəsinə dəstək məqsədi ilə keçirilən Bakı Piknik Festivalı məhz bu məqsədə xidmət edib. Hər kəs pikniyə dəvət olunub, aksiyaya yüzlərlə insan qoşulub. Çox xoşumuza gəlir, dostlarımızla gəlmişik təbiətin qoynunda piknik eləməyə, bu hava əladır, təəssüratlar yaxşıdır. Mən heç vaxt piknikdə olmamışam, ilk dəfədir. Bura çox xoşuma gəldi. Burada uşaqlar üçün sürüşkənlər var, qaçmaq, tullanmaq olar. Həm əylənmək üçün, həm vaxt keçirmək üçün çox sağ olsunlar. Xoşumuza gəlir, bəli, çünki burada olan insanları görürük. Həm əyləncəli olacaq, həm maraqlı olacaq. Qonaqların rahatlığı üçün yaxınlıqdakı Köroğlu metro stansiyasından Böyük Şor bulvarına avtobuslar hərəkət edib. Piknikdə hər kəs öz zövqünə uyğun əyləncə tapa bilər. Piknikin ən kiçik iştirakçıları üçün uşaq meydançası qurulub. Əsas məqsəd ondan ibarətdir ki, insanları belə deyək, piknik mədəniyyətinə, belə deyək, otun üstündə istirahət etmək mədəniyyətinə öyrəşdirmək, belə deyək, cəlb etmək və piknik mədəniyyətini belə deyək, iri miqyaslı formada təbliğ etməkdir. Və bu gördüyünüz bu park, gördüyünüz bu göl bir neçə il öncə ekoloji fəlakət zonası hesab olunurdu. Piknik üçün məkan təsadüfən seçilməyib. Uzun müddət Böyük Şor Gölü məişət və sənaye tullantılarının atıldığı ərazi olub. 2014-cü ildə Bakı və onun ətrafının sosial-ekoloji inkişafı haqqında dövlət proqramı qəbul olunduqdan sonra gölün ekoloji barpası istiqamətində kompleks tədbirlər görülüb. Birinci mərhələ 2015-ci ildə başa çatıb və bugün ekoloji böhran vəziyyətindən çıxan gölün sahilində təmiz hava almaq, sağlamlığa faydalı zaman keçirmək mümkün olub. Piknik festivalı bugün axşam da davam edəcək. Nailə Həsənova, Leyla Qurbanova, CBC. Ötən gecə